2021-ci tədris ilini uğurla başa vuran Naxçıvan qarnizonu qoşunlarında 2022-ci yeni tədris ilinə hazırlıq planına uyğun olaraq müxtəlif ixtisaslar üzrə toplantılar keçirilib. Komandir heyətinin biliş və bacarıqlarının nəzəri və praktiki vərdişlərinin təkmilləşdirildiyi toplantılara müxtəlif ixtisaslı və kateqoriyalı komandirlərlə yanaşı komandir məvininləri də cəlb edilib. Toplantı iştirakçılarından ümün qoşun, ixtisas və fiziki hazırlıqdan məqbullar götürülüb. 2022-ci tədris ilinə hazırlıq tədbirləri çərçivəsində birləşmə və hissələrdə şəxsi heyətə sıra baxışı keçirilib, bölmələrin maddi tədris bazaları və tam təchizatı yoxlanılıb. Müzik Toplantılar başa çatdıqdan sonra 2021-ci tədris ilinin nəticələri ilə bağlı yekun müşavirə keçirilib. Müşavirədə əvvəlcə şəhidlərimizin əziz xatirəsi yad edilib və ordu quruculuğundan bəhs edən Ordumuz qururumuzdur adlı film nümayiş etdirilib. Naxçıvan qarnizonunun rəisi general-polkovnik Kərim Mustafaev 2021-ci tədris ilində həyata keçirilmiş tədbirləri təhlil edərək bildirib ki, Ümummilli liderimiz Heydər Əliyevin "Ordu quruculuğu və vətənə sevgidir, dövlətə və dövlətçiliyə sadaqətdir" prinsipi ilə müəyyənləşdirdiyi vəzifələr bu gün Azərbaycan Respublikasının prezidenti Müzzəffər Ali başkomandan cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Yola saldığımız 2021-ci il ölkəmizin tarixində ictimai-siyasi, sosial-iqtisadi və mədəni sahələrdə, o cümlədən ordu quruculuğu işində yeniliklərlə yadda qaldı. Zəfər gününün 1-ci il dönümünü təntənə ilə qeyd etdik və qalıb-xalq olaraq bir daha qürur hissi keçirdik. Ötən il mayın 10-unda Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Naxçıvan Muxtar Respublikasına səfəri çərçivəsində Əlahiddin Məngəşün ordunun hərbi aerodrom kompleksinin Və Naxçıvan qarnizonu mərkəzi xospitalının açılışını etməsi, burada yaradılan şəraiti və eləcə də Vətən müharibəsi zamanı Əlahiddin Qoşun ordunun hərbi qulluqçularının göstərdiyi şücaəti yüksək qiymətləndirməsi 2021-ci ilin yadda qalan hadisələrindəndir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Talıbovun diqqət və qayğısı ilə Naxtovan qarnizonu qoşunlarının döyüş potensialı, imkan və qabiliyyəti daha da artırılıb. Birləşmə və hissələrin müasir silah və texnikalarla təmin olunmasına xüsusi diqqət yetirilib. Yola saldığımız 2021-ci il ərzində hərbi infrastrukturun yenilənməsi istiqamətində tədbirlərin uğurla davam etdirilməsi və yüksək dağlıq şəraitdə yerləşən hərbi hissələrdə daxil olmaqla yeni hərbi obyektlərin istifadəyə verilməsi müdafiə qüdrəti durmadan artan Muxtar Respublikamızda ordu quruculuğu sahəsində görülən işlərin məntiqi davamıdır. Vətənin həyata keçirilən tədbirlər sırasında Naxtəvan qarnizonu mərkəzi hərbi həkim komissiyasının, həkim uçuş komissiyasının fəaliyyətə başlaması və Naxtəvan Dövlət Universitetinin Tibb fakültəsində hərbi həkim ixtisasının yaradılması mühüm yer tutur. Azərbaycan-Türkiyə dostluğu və hərbi əməkdaşlığından danışan Naxtəvan qarnizonunun rəisi general-polkovnik Kəram Mustafaev ötən ilin iyun ayında Naxtəvan qarnizonu qoşunları və Türkiyə Silahlı Qüvvələrinin idarəetmə orqanları ilə birgə taktiki xüsusi təlimin keçirildiyini diqqətə çatdırıb. Təlimizdəyən Naxtəvan Muxtar Respublikası Ali Məclisinin sədri Türkiyə Respublikasında pilotsuz uçuş aparatı sistemləri kursunu müvəffəqiyyətlə bitirən zabit və gəzir heyəti ilə görüşüb Bayraqdar TB2 silahlı pilotsuz uçuş aparatının praktiki uçuşlarının idarə edilməsini izləyib, döyüşü idarəetmə mərkəzi və coğrafi analiz sisteminin imkanları ilə tanış olub. Müzavirədə Əli Hüseyn Mənqoşun ordu komandanının birinci müavini, qərargah rəisi general leytnant Fazil Ağalarovun qoşunların fəaliyyətlərinin ayrı-ayrı -ayr istiqamətləri üzrə məruzəsi dinlənilib. General leytnant Fazil Ağalov Türkiyə Respublikasının Qars şəhərində keçirilmiş Qış 2021 və Naxçıvanda keçirilmiş Sarsılmaz Qardaşlıq 2021 birgə təlimlərində birləşmə və hissələrin şəxsi heyətinin yüksək peşəkarlıq və əzmkarlıq nümayiş etdirdiyini vurğulayıb Şəxsi heyətin hərbi peşəkar hazırlığının və döyüş qabiliyyətinin yüksəldilməsinin, müdafiənin etibarlı və zəmanətli təmin edilməsinin 2021-ci tədris ilində Naxçıvan qarnizonu qoşunlarının əsas tapşırığı olduğunu qeyd edən general leytnant Fazil Ağalarov Naxçıvan qarnizonu qoşunlarının 2022-ci tədris ilinə uzlaşma planı haqqında ətraflı məlumat verib. Məruzə ətrafında müzakirələr zamanı Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirinin müavini general-mayur Hikmət Kərimov Daxili qoşunların Naxçıvan Əlahiddə əməliyyat briqadasının komandiri general-mayor Səlim Niftəliyev, Naxçıvan Əlahiddə sərhəd diviziyası komandirinin birinci müavini, qərargah rəisi polkovnik Muxtar Həmzəyev və Əlahiddə mümin qoşun ordu komandanının müavinləri 2021-ci tədris ilində görülmüş işlər və 2022-ci tədris ilində qarşıya duran vəzifələrlə bağlı məruzə və təşriflərlə çıxış ediblər. Ötən tədris ilində bütün tapşırıq və vəzifələrin tam həcmdə yerinə yetirildiyini qeyd edən Naxçıvan qarnizonunun rəisi general-polkovnik Kərim Mustafaev 2022-ci tədris ilində qarşıda duran məqsəd və vəzifələrə dair Ali Məclis sədrinin tapşırıqlarını diqqətə çatdıraraq müşavirəyə yekun vurub. Sonda döyüş və ictimai-siyasi hazırlıqda yüksək nəticələr əldə etmiş bir qrup hərbi qulluqçuya müxtəlif adda medallar təqdim olunub.